Azərbaycanda müşahidə olunan əlverişli hava şəraiti isə otun bahalaşmasına səbəb olub. Ötən ilin müvafiq dövrü ilə müqayisədə bir ədəd ot bağlamasının qiyməti təxminən 50-60 qəpik artıb. Mərkəzi Aran bölgəsində hazırda bir ədəd yonca bağlaması 1 manat 80 qəpik 2 manat, bir ədəd ot bağlaması isə 1 manat 50 qəpik 1 manat 80 qəpik civarında satılır. Bu isə ötən ilin müvafiq dövrü ilə müqayisədə 50-60 qəpik bahalaşma deməkdir. Fermerlər bunu əsasən otun azlığı ilə əlaqələndirirlər. Onlar bildirirlər ki, bu il hava şəraiti ümumilikdə sahələrdə otun inkişafı üçün əlverişsiz keçib. Yağıntı az olubdur, otu, yani sentimetr biraz aşağı verir. Yani yaxşı sulanmayıb yerler, o yönde biraz aşağı verir otları. Bağlaşma ola bilər ki, yağmurluq az olub. Dağlarda yağmur olmadığına görə, ona görə bu Aran rayonlarında üzü bağlaşma gedir. Ot presleyen vasitəsilə bir ədəd ot bağlaması 20 qəpiyə bağlanır. Bunun için lazım olan ipin bağlaması isə çəkisindən asılı olarak 6-20 manat arasında dəyişir. Şahin Qurbanzadə, Samir Mirzəliyev, Yevlax.